Salam, akşamınız xeyir olsun değerli izleyiciler. Bir füsünkar kentten ayın bədirlənməsini sizlere təqdim edirəm. Həm böyük ağaçlıqlar, həm də füsünkar cırcırama səsi adama zövq verir. Demek bugün sentyabrın biridir və mən sizə ayın bədirlənməsi, sentyabr bədirlənməsi haqqında məlumat vermək istəyirəm. Əslində sentyabrın ikisində Bakı vaxtı ilə səhər saat 9:21-də ay tam bədirlənəcək. Amma səhər saatlarına düşdüyünə görə, ay görünmədiyinə görə elə istədim bugün sizə məlumat verim. Həm də əsas proqnozlar ay bədirlənməsində verilir, necə deyərlər. Avqustun əvvəlində də avqust bədirlənməsi haqqında məlumat vermişdim sizə. Orada dediklərimiz demək olar ki, özünü tam doğrultdu. Yadınıza elə başlığı da qoymuşduq ki, cəzalar artacaq, qarşı durmalar güclənəcək. Həm ölkə daxilində, həm dünya üçün demişdik. Əgər kimsə baxmışsa, baxa bilər. Özüm tam doğrultdu. Elə Azərbaycanda baş verən qarşı durmalar, cəzalar, təzyiqlər və dünya çapında baş verənlər bunları bir daha göstərdi. Yəni bu mənim öz icadım deyil, astronomik göstəricilərdir. Min illərdir bu sınaqdan keçir, əsaslandırılmış şəkildə ortada görünür. İndi ay tam görünməsə də hər halda bir işığı gəlir. Əsas ayın görünməsidir. Onu hamınız görürsünüz hal-hazırda yəqin ki. Əgər yağış duman yoxdursa və əsas məlumatlardır məncə başlıca amil. Deməli, ay tutulacaq balıqlar bürcünün 10-cu dərəcəsində. Əvvəlcə, ümumiyyətlə, bu ayın balıqlar bürcündə olmasından öncə sizə planetar quruluşu çatdırmaq istəyirəm. Deməli, Merkuri qız bürcündədir, Venera xərçəng bürcündədir, Mars qoç bürcündədir. Ötən dəfə olduğu kimi yenə 3 planet, Jupiter, Saturn, Uran. Oğlaq bürcündədir, Neptun balıqlar bürcündədir. Bunlar haqqında məlumat vermişdim, indi xırda əlavələr də eləyəcəm hazırda. Demək, 4 nəhəng planet, Jupiter, Saturn, Uran və Neptun. Bu klasik planetlər sırasına aiddir. Bu planetlər bu dəfə, ötən dəfəkindən fərqli olaraq retroqrad deyirlər, gerilənmə. Yəni, müəyyən nöqtəyə, məntəqəyə çatıb, sonra geri dönür. Bunların da bu biraz neytrallığı, boşda qalmağa dəlalət edir. Xırda detallara birazdan vararıq. Hələ ki, istəyirəm biraz da cırcırama səsinə qulaq asasız. Günün, yəni bu məqamın, bədirlənmə məqamının yüksələn bürcü Şir bürcüdür. Elə ötən dəfə də təsadüfən mi deyim, nə mi deyim, elə Şir bürcünə düşürdü. Bilirsiniz də 2 saatdan bir yüksələn bürc dəyişir. Bəzən sual verirlər ki, o Türkiyə dırnaqarası astroloqları beyinləri doldurub ki, yüksələn bürc, öz bürcünüzə baxmayın, yəni günəş bürcünüzə baxmayın, əsas yüksələn bürcdür, yüksələn bürc taledir, o bir elə belə şeylərdir. Əslində bu yanlışdır. Bütün dünya bundan istifadə eləmir və ona ciddi baxmır. Çünki 2 saatdan bir o, bilirsiniz, tutaq ki, insan rayona gedir, yüksələn bürc onun getdiyi maşındır. Həll edici məqam ola bilər, amma orada sən özün sən əsas. Və bu biraz buna bənzir, biraz loru dildə bayağı şəkildə izah edirəm. Yüksələn bürc, bax, belə məqamlarda istifadə olunur. Kiməsə fərdi qaraskop hazırlayanda bütün o evlər var, mənzillər var, zodiak mənzilləri. Onların hamısını hesablamalısan, yüksələn bürc, enən bürc, lilit hətta qara ay, ay bürcü, günəş bürcü, bütün hansı planet, hansı bürcdədir, neçənci dərəcədədir. Bunun hamısını hesablayıb, o adamın xarakterini və zəruri proqnozları, zəruri tövsiyələri veririk. Burada peşəkar astroloqlar ondan istifadə edir. Yoxsa hər kəs durub ağlına gələni yüksələn bürc belə getdi, o birisi belə getdi. Deyir, öz proqnozunu oxumayın, öz proqnozunuzu, əsas yüksələni oxuyun.
Bu biraz absurd bir şeylerdi. Bir mənalı şəkildə bu işlə 30 ilə yaxın peşəkar səviyyədə məşğul olan bir adam kimi boş verin deyirəm. Şir bürcünün yüksələn olması sırf siyasi aspekti. Ötən dəfə bu astroloji aspekti bayaq dedim də kifayət qədər təhlil eləmişdim, amma bu dəfə biraz bir iki cümlə də əlavə eləmək istəyirəm. Belə məqamlarda, yəni yüksələn bir şir olanda nüfuzlu və özünü qüdrətli sayanlar dünya düzənində özlərinə məxsus dizayn vermək istəyirlər. Özlərinə məxsus dünyaya dizayn verməyə meyillənirlər. Geri çəkilmək, yaxud güzəştə getmək əmsal az qala sıfıra düşür. İndi təsəvvür edin ki, Türkiyə, Yunanistan, Türkiyə, Fransa, Rusiya, Amerika, Almanya, Türkiyə, ən nəhayətdə də özümüz. Azərbaycan, Ermənistan arasındakı gərginlik indi görün bu günlərdə hansı məcraya yönələcək. Yəni bu bədirlənmə yeri gəmişkən 3 gün çəkir təxminən təsiri. Sonra şirin yüksələn olması nüfuz yarışmasında təxirə salınmaz qalib olmaq ehtirasını gücləndirir. Yəni nə olur olsun qalib mən olmalıyam. Bu da artıq özünü göstərməkdədir. Üstəlik eqoizm, hiləgərlik, açıq təhdidlər, aşkar ittifaqlar pik həddə çatır. Yəni gizdin heç nə yoxdur. Hamı öz mövqeyini artıq göstərməyə çalışır, göstərməyə meyllənir. Ondan başqa ayın balıqlar bürcündə olması haqqında bizim kanalımızda kifayət qədər söhbət açılıb. Hətta belə bir video var ki, ay balıqlar bürcündə. Bütün bürclərdən var, amma ay balıqlar bürcündə videosuna baxsanız orada daha müfəssəl biliklərə malik ola bilərsiniz. Yəni bu sırf elmi göstəricilərdir. Dünya siyasi arenasında, iş adamları sferasında bu proqnozlara, ayın zodiakda hərəkəti proqnozlarına ciddi yanaşırlar. Amma bir iki kəlmə deyim ki, narahat dövrdür ayın balıqlar bürcündə olması. İnsanlar özlərini müdafiəsiz hiss eləyirlər. İntuisiya, yaddaş kəskinləşməsi, insanlarda özünün də xəbəri olmadan qeyri-adi bacarıqların meydana çıxması baş verir. Gözlənilməz köhnə problemlər həll olunur. Bu ay balıqlar bürcündə olanda gizli işlərlə məşğul olmaq məsləhət görülmür məsələn. Gizli, xüsusən də o işlə bağlı gizli işlər görmək o qədər də əhəmiyyətli deyil. Bu dövrdə böyük işlərə başlamaq, nə bilim, gizli məhəbbət macəralarında olmaq, xəyanət, bunlar hamısının üstü tez açılır. Bir də tibbi cəhətdən də ayın balıqlar bürcündə olması ayaq pəncələrinin həssaslığını artırır. Ümumiyyətlə, balıqlar ayaqla bağlıdır, bilirsiniz. Ona görə də az gəzmək lazımdır, biraz istirahət eləmək, oturaq vəziyyətdə olmaq daha yaxşıdır. O dədə-babadan gəlmə, biraz uzaqlaşdırım, dədə-babadan gəlmə o ayağı istivaniyə qoymaq. Bax, bu şeylər yaxşıdır, ümumiyyətlə, lazımdır. Alkoqollu içkilərdən, tütün məmulatlarından, bu şeylər, narkotikadan ümumiyyətlə uzaq olmaq lazımdır. Məst edicə istənilən bir şey insana zərər verə bilər. Dəri örtüklərinin, bədənin digər hissələrini zədələnmək arzu olunmazdır. Çünki keç sağalır. İndiki dövrdə ağza qanaddan, arı çalmasından uzaq olmaq lazımdır. İndi orqanizmdə, o tibbi astrologiyada göstərilir. Elə şeylər baş verir ki, o ağır fəsad verə bilər. Maraqlı bir yeni olan, ötən dəfəkindən fərqli olan bir şey də var ki, günəşlə ay qarşı durmadadır. Ötən dəfə də belə idi, amma ötən dəfə səhv eləmirəmsə 120 dərəcədə idi, amma indi 180 dərəcədədir. Tam 180 dərəcədə qarşı durmadı. Bu da kəskin qarşı durma deməkdir. Təsəvvür edin ki, günəş gündüzü, ay gecəni idarə edir, biri soyuq, biri isti və s. belə, biri su, biri od. Bu kəskin qarşı durmalara gətirib çıxarır. Bunlar bu kim planetin göy cisminin müxalif bucaqda bərqərar olması ağılla şuuraltı təzahürlərin konfliktinə yol açır. Fərqli sahələrdə çalışanların nifaqı başlayır.
aile ve maliye müstəvisində çətinliklər üzə çıxır. Səbəbsiz narahatlıq, sağlıq durumunun zəifləməsi, əsəblərin gərilməsi kimi halların şahidi oluruq. Ötən dəfə dediyim kimi, valideyn övlad münasibətlərində də kəskinlik əmələ gəlir. İlluziyalara sökənən sevgi münasibətləri problemə çevrilir. Günəşlə Neptun da kəskin qarşı durmadadır. Elə demək olar ki, 170.4 dərəcədədir. Bu da elə 180-ə yaxın, yəni kəskin qarşı durmadı. Bu aspektdə hər bir fərd tutduğu yolun real dayanacağından o tərəfə gedə bilmir. Sanki elə bil əldə olan, nail olduğu mövqedən irəliyə gedə bilmir. Bu da səbəb oldu ki, sanki onun qarşısına bir maniyələr, çepe ordusu çıxır, mani olan bir ordu çıxır. Yəni, hər tərəf, bütün zaman olmasa da insanlar onun əleyhini işləyir. Ən çox da maniyə dünyamızı gözəlləşdirmək istəyənlərin, insanları xilasa çağıranların qarşısına çıxır. Yəni, ağ işığı, ağ nuru boğmaq istəyənlər çoxalır. Əgər tanıdığınız, nə bilim, ətrafınızda belə insanlar varsa, onları qoruyun, ruhdan düşməsinə imkan verməyin. Yəni belə. Merkuri yuxarıda dediyim kimi qız bürcündədir. Çox, bu da çox güclü aspektdir. Həddindən artıq. Merkuri bildiyiniz kimi həmişə deyirəm, diplomatiyanı daha doğrusu təmsil eləyir. Onun qız bürcündə olması hədəflərin doğru seçilməsinə kömək eləyir. Ümid eləyək ki, hazır ki, qarşıq dünyamızda da doğru və xeyirli hədəf arzulayanlar öz məqsədinə çatacaq. Tək siyasi müstəvidə deyil, elm öyrənməkdə, təhsil almaqda, hansısa məlumat əldə eləməkdə də səmərəsi var bu aspektin. Merkuri və Neptun da qarşı durmadadır, bu da kəskin qarşı durmadır, 170.8 dərəcədir, 180-ə də bir addımlığındadır. Bu mənzərə fikirlə, ağlı, məntiqlə, illüziyanı bir-birinə qarışdırır. El arasında bir söz var, deyir, burnu girməyən yerə başını soxur. Bax, belə adamlar tez-tez çıxacaq qarşımıza, kameramı azca qaldırım. Peşəkarlar deyir ki, sən çox peşəkarlıqdan uzaq çəkirsən, mən neyniyim, imkanımız buna çatır. Deməli, dediyim kimi, arqumenta əsaslanmayan ittiham və iddialara əl atanlar artır. Təsəvvür edin ki, heç bir fakta söykənməyən insanlar qarşımıza çıxır. Ən azı baş ağrısı verir, biz nə qədər doğru olsaq da. Bəzi astroloji mənbələrdə tövsiyə olunur ki, belə aspektlərdə səhər idmanını qaçırmamaq lazımdır, fiziki tərbiyə. Tərbiyəni gücləndirmək lazımdır. Bundan başqa formal nigahlar, yəni saxta, məqsəd yönümlü nigahlardan qaçmaq, daxili səsə qulaq asmaq lazımdır. Yupiterin Oğlaq bürcündə olması sərt mövqelərin zəifləməsinə gətirib çıxarır. Yəni qətiyyəti azaldan amillərdəndir. Bəzən içində olduğu hadisəni dərk eləməmək anlayışı verir insana. Planlar da zəifləyir. Planlar sanki yerində donub qalır. Xüsusən də biznes sahəsində öz hədəflərinə çatmaqda da yəni sürət biraz azalır. Yəni nə qədər qətiyyətli olsa da insan biraz o ümumi planetar təsir onun azaltdığına görə biraz ləng gedir işlər. Ötən dəfə bir izləyicimiz yazmışdı ki, siz sanki futbol reportajı verirsiniz. Siz xırda qeydlər eləmişəm, amma onu cümlələrə çevirmək və burada çəkə-çəkə danışmaq biraz adamı danışmaq, tam sərbəst danışmaq imkanını əlindən alır, gərək üzürlü sayısız. Amma əsas arqumentləri nəzərinizə çatdırmağa çalışıram. Saturn Oğlaq bürcündə olmağını da keçən dəfə geniş izah eləmişdim. Yəni ağır bir durumdur bu. Yəni Saturn özü yerindədir. Yəni ağır, daha doğrusu ağır bir həyatda bədbəxtlik dönəminin bitməsidir insanlarda. Yəni
O ən çox da o zülüm çəkən, əziyyət çəkən, o amma əziyyəti hədər gedən, doğrudan da çalışmaq, qurtulmaq istəyən insanlardan gedir, bədbəxtliklə barışanlardan yox. Qurtulmaq istəyən insanların son mərhələsidir. Yəni o bədbəxtliyin, acı həyatın son mərhələsidir. Əmin olun ki, bax bu oğlaq Saturn hələ ki oğlaq bürcündədir, bir müddət olacaq. Bu mütləq həmin adamların xilasına xidmət edəcək. Amma bir şərtlə ki, dediyim kimi, insan özü istəyə. Bilirsiniz, hər tərəfdən adam çalışır, ora qaçır, bura qaçır, ortaya bir şey çıxmır. Amma adam da var, oturur, elə barışır, deyir, mən onsuz da heç nə alınmaz, deyir. O alınmağına inanan və çalışan insanların sanki bədbəxtlikdən, xoşbəxtlik arasındakı gömrükdən, sərhəd keçid məntəqəsindən keçir. Bax, belə bir mənzərə ilə üzləşirlər. Pluton da oğlaqdadır. Bu son 6 ayda gördüyümüz işlərin sürətli davamına təkan verən bir amildir. Pluton ötən 6 ayda, ötən yarım il deyək, bu da eləyir arzıda fevralın axırı, mart. Yəni həmin dövrdən bu vaxta qədər planlaşdırılan, relsə düşən işlərin daha sürətlənməsinə imkan verəcək. Amma yeni iş, qəfil işlərin başlamasına mane olur. 6 aydan qabaq olan, məsələn, ötən ildən planlaşdırılan bir işin təzdən qurulmasına, inkişafına inanmaq sadə lövhlü yollardır. Sırf 6 ay. 6 aylıq zaman kəsiyindən gedir söhbət. Belə, bir də ümumi dünya düzənində disharmoniyanın pozulmasına gətirir Saturnun oğlaq Plutonun oğlaq bürcündə olması. Elə əksər inqilablar da məhz həmin dövrlərdə başlayıb. Statistikada bir 40-a qədər elə qarşı durma, üsyanlar, hətta son illərdə, son 20 ildə, 30 ildə olan, həm də Azərbaycanda bu inqilabi dəhşiliklər, inqilabi insanların ixtişaşa qalxmağı, etiraz aksiyaları. Bu daha çox Plutonun oğlaq bürcündə olmasına gətirib çıxarır. Marsın qoçda olması da sərt bir dövrdür, sərt bir mənzərədir. İnsanlar gərək öz mövqeyini doğru seçələr, öz tərəflərini doğru seçələr. Marsın qoçda olması, yəni öz evində olması insanlara tez-tez xatırladır ki, nəyi səhv eləmişsən, nəyi düz. Sadəcə qərar verib bu barədə fikir bildirmək yaxşı olardı. Uranın Uranın boğada olması həm də yeni ideyalar, qarşılıqlı münasibətlərdə yeni mərhələnin başlanmasına, siyasi tərəfdaşların yığılmasına səbəbdir. Ona görə bu amili də nəzərə almaq lazımdır. Humanizm prinsipləri tələb edən bir dövrdür, amma yəqin ki bu alınmayacaq, çünki əvvəlki planetar quruluşun təsiri tamamilə yox edəcək. Ona görə heç bu barədə elə də danışmaq istəmirəm. Qara ay Lilitdədir elə. Qara ay da qoç bürcündədir. Keçən dəfə izah elədiyim kimi belə məqamlarda insan aqressiv olur, tərs olur, razılaşmır. Üstəlik də kiçik bir şeyi böyüdür, necə deyərlər, partlayış səviyyəsinə çıxardır. Bir də ay, qara ay qoç bürcündə olanda belə deyim ki, bir-birinə aid olmayan, tutaq ki, biri ticarətlə məşğuldur, biri hüquqla, onların qarşı durması tutur, biri dənizçiliklə məşğuldur, biri kənd təsərrüfatı ilə, yəni bir-birinə o qədər də oxşamayan sahələrin, nümayəndələrin bir-birinə konflikti yaranır. Ona görə bu amillərə də nəzər yetirmək lazım ki, el adamlarla qarşı durma yaranmasın. Ayı görə bilmədik də. Eb yox, siz görərsiniz herhalde. Mən elə yerdəyim, heç cürə alınmır ayın özünü göstərmək. Güman edirəm ki, birazdan sağa doğru çıxacaq. Axır ki, bütün onu görə biləcək. Olmasa da bir yerə çəkilib söhbətimdən sonra danışaram sizinlə. Veneranın xərçəng bürcündə olması insanlarda qısqanclıq yaranır, hissiyatın artmasını təlqin edir.
nikahda, problemli nikahlarda nicat yolu tapmaq, qurtuluş yolu tapmaq haqqında düşüncələr hökm kəsilir. Bir də bu xərçəng ilə Veneranın özünün planetlə güc kimi götürsək, bir-birinə bir qədər ziddi, bir-birinə bir qədər düşmən kimi deyək də, düşmən kimi mövqedə dayandıqlarına görə ikisi bir yerdə birləşəndə biraz qarşılıqlı münasibətlər zəminində anlaşılmazlıq olur. Amma yaxşı işi yaxşı görənlər yaxşı pul qazana bilər. Yəni maddi cəhətdən heç kimin əziyyəti yerdə qalmır. Belə dedim az olar, amma artıq 20 dəqiqədən çox danışdım. Və neyniyək ayın yumruluğunu axır ki burada qaldırım. Əstirmək biraz o qədər də xoşa gələn deyil, amma sizin üçün göstərərəm. Və çox xahiş edərdim ki sizdən suallar, fikirlər nə varsa onları mənə göndərəsiz. Mən də cavablayım. Mən istəyərdim ki sizlə belə necə deyərlər, yaxşı mənada əməkdaşlıq eləyək, yaxşı mənada bir yol tutub getmişik hər halda. Kanalımızda bir canlı dost kimi qəbul eləyin. Nə sualınız olarsa, nə fikriniz olarsa yazın, göndərin. Mən də bacardığım qədər, bildiyim qədər cavablandırım. Belə kələ kötür danışmağımı da bağışlayın ki, sadəcə istəmədim. İndi başqa yerlərdə belə ay göstərirlər saatlarla, 2 saat, 3 saat canlı göstərirlər. Amma məlumat verimlər, mən də istədim ki, biraz heç olmasa anlayış olsun. Gələcəkdə imkanımız olduqca və iş yerimiz açılandan sonra, yəni məlumatlar, orada çox nüanslar var. Bax, məsələn, mən demədim, balıqlar bürcündə ay bədirlənir, amma 10-cu dərəcəsində bədirlənir. Onu da təhlil eləmək olar, 10 dəqiqə, 20 dəqiqə. Yəni, mən ümumi dedim, 9-cu dərəcə təbii ki, 8-ci dərəcə başqadır, 10-cu dərəcə başqadır. Tutaq ki, orada retroqradlar var, orada ümumi birləşdirici uzellər var deyirlər. Yəni, uzel bir mövqe deyək, onların birləşməsi, hansı planet, hansı dərəcədə, hardadır, mənzillər, hansı planet, neçənci evdədir. Onların hamısının təhlilləri var. Onları deyəndən sonra insanlar tam anlayar. Amma bəzən görürəm, bax bu ötən dəfədə ayın bədirlənməsinə o qədər də çox adam baxmamışdı ötən dəfələrdə. Amma inandırım ki, bu doğrudan da əziyyətli işdir. Onları hamısını, mən hələ ki yadımda qalanı xırda qeydlər şəklində deyirəm. Amma gələcəkdə onu mətin kimi qeyd edib sizlərin huzuruna çatdıracağım. Yəni elmi cəhətdən geniş səpkidə siz də baxıb onları biraz ay axır ki ay doğdu deyir, üzünüzə ay doğsun, günəş doğsun. İndi nə deyim, bax belə axır ki ay da görək, axırı yaxşı qutarsın, belə nə gözəl görünür. Bu qəribədir ki fikir versiz. Bəzi məqamlarda bu ayın həmişə mən çəkəndə kamera yaxından gətirəndə ayın qırağında görürsünüzmü yaşıl bir dairə yaranır. İndi bilmən bu fokusdandır, kameradandır yoxsa nədirsə, həmişə elə bir yaşıl dairə yaranır. Ona görə bilmirəm. Bax. Kölgələr də qırmızı düşür. Maraqlıdır. Bunu indi astrofiziklər deməlidir, amma hər halda hətta mənə böhtan atıb deyənlər də var ki, deyir, bu sən çəkmirsən, yalanla danışırsan, internetdən hardansa götürürsən. Amma indi birazdan onu da sübut eləyərəm ki, vallahi billahi çəkən özüm mən. Qoy bunda danışım. Belə. Bax ay da arxamda görürsüz. Nə deyim? Allah köməyiniz olsun. Bax kanalımıza abunə olun ki bu gecə vaxtı saatlarına danışdığım bu
əziyyətimiz yerdə qalmasın, təbliğ edeyim. Vallahi billahi biz sizlər üçün çalışırıq, sizlərin mariflənməsi üçün çalışırıq. İstəyirik ki, nə deyim, istəyirik, ara ay getdi yenə. İstəyirik ki, nələrsə biləsiniz, yəni yerlə göyün vəhdətini öyrənəsiniz, qarşılıqlı münasibətini biləsiniz, yerlərin göyə təsirini biləsiniz. Nə deyim, sağ olun, salamat qalın, bir daha ayı yaxından göstərin, bununla da bugünkü söhbətimizi qutaraq, inşallah. Əsas odur, doğruların yanında olun, həqiqətlərin yanında olun, nə deyim, belə Allah köməyiniz olsun, həmişə, necə deyim, ayın artıq özünün də effektləri görünür. Olmasaydı, ağac olmasa ayın özünü tam görmək olardı. Şükür, axır ki istədiyimiz alındı. Tək ki hamımızın istəyimiz həyata keçsin. Biz tam 15 gündür elə. Bax, sabah səhərə qədər indi hardasa saat 9 işləyir. Bütün gecə o artıq o görsüz 14 gündür. O şair necə deyir? 14 gecəlik ay kimi rüsxarına qurban. Bu da 14 gecəlik aydır. Məsələn, buna utanan qadın kimi, başını aşağı salan qadın kimi şairlər vəsf eləyib. Bu da 14-dən keçib artıq. Çünki sabah səhər artıq 15 olacaq. Bəlkə də indi görüntü belədir, bilmirəm. Əsas odur, bayaqdan ağacın arxasında yarımçıqda özüm də narahat olurdum. Görürsünüz, qırağının rəngi sarıdan, yaşıldan artıq biraz fərqli rəngə keçib. Belə. Sağ olun, abunə olmağı unutmayın. Oktyabrın bədirlənməsində daha sensasiyon proqnozlar olacaq. İnşallah siz də əməkdə davam edin.